Yəni əyniyyətlərini ispatlayırıq. Bunun quyudakı 4-də əyniyyətini ispatlayırıq. Və birincisindən başlayırıq yana. Bunu ispatlaş üçün çap zamanını şəkillərləşdirib oyun zamanını hasil qılarız. Yəni çap zamanından başlayırıq. Deyək, sürətə sinusların yığındısı. Demək mənə birinci formula düşüyəndi. Demək mənə onun yerinə mənə bir ifadəni yazarız. Demək 2 sinus x qoşub 3x taxsam 2 x ke 3x ni qoşsak 4x 2 ge bolsak 2x köpaytiru kosinus x minus 3x minus 2 x 2 ge bolsak minus x taqsim endi makrajini yozamiz kosinuslar yig'indisi deb mana bu formuladan foydalanamiz kosinuslar yig'indisi 2 kosinus x koşu 3x taksın 2. 2x. X minus kosinusta. Yanda x x'den 3x ayırsak. Minus 2x. 2'ye bölsek. Minus x bulundu. Yani ifadelerini sadalaştıramız. 2'ler kıskarıp getirdi. Kosinuslar kıskarıp getirdi. Ve bir yerde biz tangens 2x'ini hasıl kılalımız. Şunda yakında bu ifade tangens 2x. 2x'ye deneyken. Ona vətəki misal. Mana bu ifadəni tangens 2x-ə teng ekanını isbatlayın. Yəni çap tamamını alamız. Bunu şəkilləşdirəmiz. Surəti. Hop, bu yerdə ham kəlirlər sinus 2x-ə teğmək turaydıq. Sinus x-ni sinus 3x-ə qoşaydıq. Yəni mana bu iki tərəfni alaydıq. O halda onların yığındısını yarmayalım. Yukarıda hem gördük şuların yığındısını. Bana bu birinci formuladan faydalanıp bunun iki tasını koştuk. 2 sinus yığındısını yarma 2x köpaytır o. Kosinus x minus 3x taksın 2 minus x. Sinus 2x'ni özünü yazalımız. Bunu makrajı da burada ham mana bu ikkitasini qo'shaylik. Kosinus x ni kosinus 3x ga qo'shaylik. 2 kosinus x qo'shib 3x taqsim 2. 2x kosinus x minus 3x taqsim 2 minus x. Qo'shib kosinus 2x ni o'zini yozamiz. Teng. Endi suratdan sinus 2x sinus 2x harakatlasidan sinus 2x ni qalsan da şərhə çıxaramız. O halda bir yerdə 2 kosinus minus x kosinus x gətirin. Oşu bunu orunda bir qaladı. Makrajda. Makrajda kosinus x-ni qalsan da şərhə çıxaramız. Bu halda kosinus 2x qalsa şədə 2 bu kosinus x gətirin. Oşu bunu orunda bir qaladı. Ama bu ifadana sıxartırsak. Sinus 2x bölü kosinus 2x qaladı. Bu tangens 2x getirin. Şunda qılıb mana bu ifada tangens 2x getirin ikən. Nabbatəki misal gibi otamız. Teng. Suratı. Bir de sinuslar yığındısı. Sinus, koşu, sinus. Demek sinuslar yığındısı. Birinci formuladan faydalanalımız. Ana formuladan faydalanalımız. Demek 2 sinus. Bana bu iki tasının yığındısı. Yani alfa plus beta koşu, alfa minus beta taksım 2. Alakıda hesaplayamam. Alfa plus beta koşu, alfa minus beta taksım 2. Betalar birbirini yok olsa 2 alfa taksım 2. Bu alfa getirin. Demek sinus alfa hasıl bularken bir de. Köpaytır o. Yani onların ayırmasını yarma. Kosinus da. Kosinus. Ayırmasını yarma. Yani alfa plus beta minus. Alfa minus beta taksım 2. Denk. Sadalaştırsak alfalar birbirini yok atadı. Alfa plus'tan. Alfa minus'tan. Beta. Minus minus beta. Plus beta buladı. 2 beta taksım. 2. Bu ise beta getirin. Demek kosinus beta hasıl bularken. Makrajda
Yəni məxrəci hesablayırıq. Kosinuslar yığındısı. Kosinuslar yığındısı mana bu formuladan faydalanırıq. O halda 2 alfa plus beta qoşu alfa minus beta təqsim 2 mana yuxarıda tapdıq. Kosinus alfa. Köpəltirəm. Yəni kosinus bunların ayırmasını yarma. Yəni beta kosinus beta. Yəni sadalaşdırırıq. 2 ilə qısqarıb getədi. Yəni qalanlarını yazamız. Kosinus betalar ham qısqarıb getədi. Nəticədə sinus alfa bölü kosinus alfa, yəni tangens alfanı hasil qılamız. Şunday qılıb bu ifada tangens alfaya teng ekan. Və nəhayət 4-cü misalğa ötəmiz. Çap tamamını alamız, oyun tamamını keltirib çıxaramız. Bu misalda oyun tamamından çap tamamını keltirib çıxarış osanroq. Lekin teynəmələr yeçətkəndə köpünçə biz mənə şu görürsək ifadaya düşkəb qalamız. Şunun üçün kelinlər çap tamamından oyun tamamını keltirib çıxaraydık. Sinus x xoşu kosinus x bu ifadanı oyda geçir yazamız. Teyn, ildizasıda 2-nə xasından taşqarıya çıxarıb. Sinus x köpəytirə kəfsiyyətini aldıqa yazıyəlik. Bir taqsım izdizasıda 2. Sinus x qoşu bir taqsım izdizasıda 2. Kosinus x deyib yazıyəlik ifadanı. Bu ham teyin izdizasıda 2 köpəytirə. Bir taqsım 2-ni biz sinus pi taqsım 4 deyib yazışımız mümkün. Biliyoruz. Bunu kosinus pi taksım 4 deyip yazalımız. Bunun için şunu deyip yazdık. Çünkü bana bir yerde kosinus iken kosinus ki getirir için. Kosinus burçaylar ayırmasının kosinusu da harikalası kosinus buladı ve harikalası sinus buladı. İki de yığında buladı. Birincisi de harikalası kosinus, harikalası ikincisi de harikalası sinus buladı. Teng izdizasıda 2 köpəltirilgən. Bu ham teng. Bu kosinus pi taksım 4 minus x geteyim. Şunu yakalıp bana bu ifade. İdrasla 2 kosinus pi taksım 4 minus x geteyim. Bana bunu geteyim.